Yoldaşlar salam, hər vaxtınız xeyir olsun. Bugün sizlər üçün Dövlət Qulluğu Haqqı Qanunun 29-cu maddəsindən 35-ci maddəyə qədər, əlavə haqq maddəsinə qədər izah eləyəcəm. Yəni o da daxil olmaqla. Diqqətlə qulaq asın və bu cür videoların davamlı gəlməsini istəyirsinizsə, kanalıma abunə olub bildiriş butonunu açıq saxlamağı da unutmayın. Deməli yoldaşlar, keçid alaq 29-cu maddəyə. 29-cu maddədə inzibati vəzifələrin tutulması ilə bağlı maddədir. Deməli yoldaşlar, ali kateqoriya dövlət orqanlarında, yəni ən yüksək dövlət orqanlarında inzibati vəzifələrin ali 3-cü təsnifatına uyğun olan vəzifələrin tutulması müsahibə keçirilməklə, yəni yalnız şifahi sorğu əsasında, müsahibə əsasında və yaxud da qulluqda yüksəliş yolu ilə həyata keçirilə bilər. Yəni bu təsnifatda ali 3-cü təsnifatlara uyğun olan vəzifələrin tutulması üçün vəzifəli şəxslər qulluqda yüksəlişlə bu vəzifələri tuta bilərlər ya da müsahibə keçməklə. Yəni test onlar üçün əlavə olaraq hər hansı bir test imtahanı təşkil edilmir yoldaşlar. 1-ci 5-ci kateqoriya dövlət orqanlarında yerli icra hakimiyyəti orqanları rəhbərlərinin müavini vəzifələri, həmçinin xarici ticarət nümayəndələrinin vəzifəsi istisna olmaqla inzibati vəzifələrin 1-ci 7-ci təsnifatına uyğun olan vəzifələrin tutulması həmin dövlət orqanının qərarı əsasında, daha doğrusu rəhbərin qərarı əsasında bu qanunun 28-ci maddəsində nəzərdə tutulan qaydada, yəni bu maddədə nəzərdə tutulan qaydada müsabiqə və yaxud da müsahibə yolu ilə həyata keçirilir. Yəni həm test, həm də müsahibə yolu ilə həyata keçirilir. Deməli yoldaşlar, 1-ci 5-ci kateqoriya dövlət orqanının rəhbəri inzibati vəzifələrin 1-ci 7-ci təsnifatına uyğun olan, yəni ali təsnifat aid deyil bura, uyğun olan vakant vəzifə yarandığı gündən 1 ay ərzində, 30 gün ərzində yox, 1 ay ərzində müsabiqənin, ümumi müsahibənin, həmçinin daxili müsahibənin keçirilməsi barəsində qərar qəbul edir. Deməli yoldaşlar, müvafiq icra hakimiyyəti orqanı MİHO'nun yaratdığı qurum, yəni Dövlət İmtahan Mərkəzi və bu belə deyim müsabiqə barəsində olan qərar qəbul edən dövlət orqanı həmin müsabiqə və müsahibənin ədalətli, şəffaf və operativ, yaxşı və yaxud belə deyim şəffaf, korrupsiyaya zid formasında həyata keçirilməsini təmin etməlidirlər. Deməli yoldaşlar, dövlət qulluqçusu qulluq etdiyi dövlət orqanında öz razılığı əsnasında aşağı vəzifəyə keçirilə bilər biz demişik, düzdürmü? Və o aşağı vəzifəyə keçirildiyi zaman belə onun tutduğu inzibati vəzifə təsnifatına uyğun səviyyədə vəzifənin adı eyni olan vəzifəyə keçirilən zaman bu maddənin müddəaları həmin dövlət qulluqçusu barəsində tətbiq olunmur. Yəni inzibati vəzifələrin tutulması ilə bağlı maddə ona tətbiq olunmur. Deməli yoldaşlar, dövlət qulluqçusu bu maddənin müddəaları tətbiq edilmədən digər dövlət orqanında tutduğu, yəni başqa hər hansı bir nazirlikdə, agentlikdə, komitədə xidmətdə tutduğu və inzibati vəzifə ilə eyni təsnifatdan və ya aşağı təsnifatdan olan vəzifəyə həmin dövlət orqanı rəhbərlərinin qarşılıqlı razılığı ilə keçirilə bilər. Başqa hallarda keçirilə bilməz. Yerli icra hakimiyyəti orqanlarının yəni rəhbərlərinin, yəni yerli icra başçılarının müavinləri vəzifələrinin tutulması müsahibə keçirilməklə və yaxud da qulluqda yüksəliş yolu ilə belə deyim də həyata keçirilir. Yəni bu belə deyim, yerli icra başçılarının müavinləri də qulluqda yüksəliş yolu ilə, bir də müsahibə yolu ilə daha yüksək inzibati vəzifə tutmaq üçün yalnız müsahibə ilə və yaxud da qulluqda yüksəliş yolu ilə o vəzifəyə yiyələnə bilərlər. Deməli yoldaşlar, xarici ölkələrdə ticarət nümayəndəsi vəzifəsinin tutulması müsahibə keçirilməklə və yaxud da qulluqda yüksəliş yolu ilə həyata keçirilir. Deməli yoldaşlar, inzibati vəzifələrin tutulması üçün, yəni siyasi vəzifə yox, inzibati vəzifələrin tutulması üçün keçirilən ümumi müsahibədə iştirak edə bilər. Kimlər? 1-ci 5-ci kateqoriya dövlət orqanlarında inzibati vəzifələrin 4-cü 7-ci təsnifatlarına uyğun olan vəzifələrin həmin dövlət orqanında və yaxud da inzibati vəzifələrdə qulluq keçən, inzibati vəzifələrin təsnifatına uyğun ixtisas dərəcəsi olan dövlət qulluqçuları, belə azı 5 il qulluq stajı olan və dövlət orqanında inzibati vəzifələrdə çalışmış şəxslərə aid olunur. Həmçinin
Eləcə də dövlət qulluğunun xüsusi növündə, yəni paqonlu xidmətlərdə qulluq keçən, xüsusi hərbi diplomatik rütbəsi olan şəxslərə, həmçinin də həmin orqanlarda azı 5 il qulluq stajı, xidmət stajı olan və xüsusi hərbi diplomatik rütbə tələb edən vəzifələrdə çalışmış şəxslər, həmçinin də dövlət qulluğu vəzifəsinin tutulması üçün nəzərdə tutulan təhsil tələbi istiqaməti üzrə elmlər doktoru elmi dərəcəsi olan şəxslər, həmçinin də dövlət qurumlarında siyasi Nazirlər Kabineti tərəfindən təsdiq edilən vəzifələrdə azı 10 il stajı olan şəxslər, belə deyim, ümumi müsahibədə iştirak eləyə bilərlər. Yəni yoldaşlar, ümumi müsahibədə yalnız bu qeyd elədiklərim iştirak eləyə bilər. Başqa hallarda yox. Yəni ilk dəfə daimi dövlət qulluğuna qəbul edilən şəxs ümumi müsahibədə sıraz iştirak eləyə bilməz. Yəni ən az onun 5 il, 6 il, 7 il qulluq stajı olmalıdır ki, belə deyim, yəni ən azı heç olmasa inzibati vəzifədə 5 il, 6 il qulluq stajın olmalıdır ki, sən ümumi müsahibədə iştirak eləyə biləsən, o hüquqa yiyələnəsən. Deməli yoldaşlar, 1-ci, 5-ci kateqoriya dövlət orqanlarında inzibati vəzifələrin 4-cü, 7-ci təsnifatına aid olan, belə deyim də, uyğun olan vəzifələrdə hər hansı bir struktur bölmə, şöbə rəhbəri və yaxud da həmin hər hansı bir dövlət orqanının rəhbəri, müşaviri, köməkçisi istisna olmaqla təsnifata uyğun olan vəzifənin tutulması məqsədi ilə dövlət orqanının rəhbərinin qərarı əsnasında İlk növbədə, birinci növbədə həmin dövlət orqanında inzibati vəzifələrdə qulluq keçən, yəni çalışmış və yaxud da inzibati vəzifələrin təsnifatına uyğun ixtisas dərəcəsi olan dövlət qulluqçularının, ha belə bu qanunun 28.12-ci maddəsinin 2-ci hissəsində müəyyən edilmiş vəzifələrə iddia edən şəxslər iştirakını nəzərdə tutan daxili müsahibə keçirilə bilər. Deməli yoldaşlar, ümumiyyətlə bu maddənin tələbləri nəzərə alınmaqla 29.6-nın maddəsində nəzərdə tutulmuş qaydada daxili müsahibə keçirilə bilər. Bu maddənin 2-ci hissəsinə uyğun olaraq keçirilən müsahibə nəticəsində müvafiq inzibati vəzifə tutulmadıqda, dövlət orqanı rəhbərinin müvafiq qərarı əsasında bu qanunun 29.4-29.9-cu maddələrinə uyğun olaraq bu maddənin 1-ci hissəsinə nəzərdə tutulmuş digər şəxslərin iştirakını nəzərdə tutan ümumi müsahibə və bu qanunun 28-ci maddəsində nəzərdə tutulmuş qaydada müsabiqə həyata keçirilə bilər. Müsabiqə deyərkən test imtahanı və müsahibə nəzərdə tutulur. Bu da əgər hər hansı bir müsahibə nəticəsində həmin vəzifə tutulmazsa, həmin vakant vəzifə ümumi müsahibəyə çıxarıla bilər. Deməli yoldaşlar, bu maddəyə uyğun olaraq müvafiq inzibati vəzifənin müsahibə yolu ilə tutulması həyata keçirildikdə qanunvericiliklə müəyyən edilmiş vakant vəzifələrin tutulması ümumi şərtləri, tələbləri izlədilməlidir, yəni gözlənilməlidir. Deməli yoldaşlar, 1-ci, 5-ci kateqoriya dövlət orqanlarında, məsələn, 1-ci, 5-ci kateqoriya Hesablama Palatasında, üzr istəyirəm, Azərbaycan Respublikası Baş Prokurorluğunda, yerli icra hakimiyyəti orqanlarında, Bakı şəhər icra hakimiyyətində, hər hansı bir İqtisadiyyat Nazirliyində və yaxud da hər hansı bir xidmət olsun və yaxud da agentlik olsun, tutaq ki, Dövlət Xüsusi Ehtiyatlar Agentliyində inzibati vəzifələrin 1-ci, 7-ci təsnifatına uyğun olan vəzifənin tutulması məqsədi ilə keçirilən müsahibədən müvəffəqiyyətlə keçmiş şəxslər, amma bir halda ki, o şəxslər vakant vəzifəyə təyin edilməzsə, bu zaman namizədlər 2 il müddətinə həmin dövlət orqanlarında ehtiyat kadr kimi saxlanılır, qeydiyyata alınır. Yəni ki, istənilən vaxt dövlət orqanının rəhbəri və yaxud da hər hansı bir nümayəndəsi onları xəbərdar edərək, hər hansı bir vakant vəzifə üçün yer ayrılarsa, onları xəbərdar edərək onları o vəzifəyə işə qəbul edə bilər. Deməli, dövlət orqanının ləğvi, tamamilə ləğv olunması, sıradan çıxması və yaxud da dövlət qulluqçularının sayının və ya ştatlarının ixtisarı ilə bağlı ehtiyat kadrlar siyahısına daxil edilən şəxs qanunun maddəsinin 1-ci hissəsinə uyğun olaraq ümumi müsahibədə ehtiyat kadr kimi saxlandığı dövlət orqanında bu qanunun 29.3-cü maddəsinin 2-ci hissəsinə uyğun olaraq keçirilən daxili müsahibədə iştirak edə bilər. Deməli yoldaşlar, bildiyimiz kimi dövlət orqanının, daha doğrusu Dövlət İmtahan Mərkəzi tərəfindən mediada müsahibənin keçirilməsi tarixinə 1 ay qalmış məlumat verilir. Deməli yoldaşlar, müsahibənin bu qanunun 29.3-cü maddəsinin 2-ci hissəsinə uyğun olaraq keçirilməsi qaydası barəsində dövlət orqanı rəhbərinin qərarı müsahibənin keçirilməsi tarixinə 1 ay qalmış həmin dövlət orqanında rəsmi elan olunur. Dövlət orqanının rəsmi internet saytlarında
hansı ki məsələn yazırıq dövlət əmlak məsələləri xidməti və s. Onların hərəsinin öz saytı var da, belə deyim, internet hissəsi var. Rəsmi internet saytları onu nəzərdə tutur. Həmçinin də MİHO-nun yaratdığı qurumun rəsmi internet saytlarında yerləşdirilir. Yəni Dövlət İmtahan Mərkəzinin rəsmi internet sitəsində göstərilir yoldaşlar, yerləşdirilir. Yəni oradan da siz müsahibə elanlarını görə bilərsiniz. Deməli yoldaşlar, müsahibədə barəsində müsahibə elan edilən vəzifənin təsnifatından ən çoxu 2 təsnifat aşağı İnzibati vəzifələrdə qulluq keçən dövlət qulluqçuları, habelə ən çoxu 2 təsnifat aşağı inzibati vəzifədə qulluq keçmiş şəxslər iştirak edə bilər. Deməli yoldaşlar, barələrində intizam tənbih tətbiq edilmiş şəxslər, yəni dövlət qulluqçuları 6 ay ərzində müsahibəyə və yaxud da müsabiqəyə buraxılmırlar. Yəni nə FDS imtahanına, nə də ki, hər hansı bir müsahibəyə, daxili və yaxud da ümumi müsahibəyə buraxıla bilməzlər. Deməli yoldaşlar, maddənin birinci, belə deyim də, bu qanunun 28.12-ci maddəsinin 2-ci hissəsində müəyyən olunmuş vəzifələrin tutulmasına, həmçinin 5-ci, 7-ci təsnifatlara uyğun olan vəzifələrin həmin orqanlarda qulluq keçən şəxslərin iştirakı ilə tutulmasına şamil olunmur. Deməli yoldaşlar, bildiyimiz kimi müsahibəyə müvafiq dövlət orqanı rəhbərinin yaratdığı komissiya tərəfindən Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi qaydada keçirilir. Deməli yoldaşlar, müsahibə zamanı iştirak eləyir 3 nəfər. Müsahibə prosedurunda iştirak eləyir 3 nəfər. Biri dövlət orqanının nümayəndəsi olur. Biri müstəqil ekspert olur, biri də Dövlət İmtahan Mərkəzinin nümayəndəsi olur. Ümumilikdə müsahibə komissiyası 3 nəfərdən ibarət olur. Deməli yoldaşlar, müsahibə zamanı siz bilməlisiniz ki, müsahibədə iştirak edən şəxsin nəyi nəzərə alınır? Deməli yoldaşlar, bilik səviyyəsi, daha doğrusu nəzərə alınmaq yox, həmin vəzifəyə yararlılığı müəyyən edilərkən nə lazım gəlir? Bilik səviyyəsi, peşə hazırlığı, ümumi dünya görüşü, bir də barəsində müsahibə elan edilən vəzifə üçün zəruri olan keyfiyyətləri yoxlanmaqla hər hansı bir şəxsin, vətəndaşın müvafiq vəzifəyə yararlılığı müəyyən olunur. Bilik səviyyəsi, peşə hazırlığı, ümumi dünya görüşü, bir də zəruri keyfiyyətləri yoxlanılmaqla hər hansı bir şəxsin müvafiq inzibati vəzifəyə yararlılığı bu 3 dənə belə deyim də ekspert tərəfindən yoxlanılır, müəyyənləşdirilir. Müsahibə zamanı bəs nələr nəzərə alınır? Hansı göstəricilər nəzərə alınır? 2 şey nəzərə alınır. İxtisas dərəcəsi, bir də müvafiq vəzifənin tələblərinə uyğun olaraq əlavə təhsil alma. Vəssalam. Müsahibənin nəticələrinə görə müvafiq inzibati vəzifənin tutulması barədə qərar qəbul edilir. Deməli yoldaşlar, Azərbaycan Respublikasının xarici ticarət nümayəndələri İqtisadiyyat Naziri tərəfindən belə deyim, prezidentlə razılaşdırmaqla təyin olunur. Yadınızda saxlayın, xarici ticarət nümayəndələrini İqtisadiyyat Naziri təyin eləyir. Amma Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırmaqla vəzifəyə təyin eləyir. Biz necə ki deyirik, məsələn, bax həmçinin indi ora gəlirəm. Yerli icra hakimiyyəti dəfələrlə sizə demişəm. Yerli icra hakimiyyəti orqanı rəhbərlərinin müavinləri, yəni Bakı şəhər icra hakimiyyəti istisna olmaqla digər bütün şəhər və rayon yerli icra hakimiyyəti orqanları rəhbərlərinin müavinləri prezident administrasiyasının rəhbəri ilə razılaşdırılmaqla yerli icra başçıları tərəfindən vəzifəyə təyin olunur. Deməli yoldaşlar, Bakı şəhər icra hakimiyyəti başçısının müavinlərini təyin edir prezident. Digər yerli icra hakimiyyəti rəhbərlərinin müavinlərini təyin eləyir. Prezident administrasiyasına razılaşdırmaqla yerli icra başçıları. Testdə prezident administrasiyası da görə bilərsiniz. Yəni bu sizi çaşdırmasın, o da doğrudur. Amma ikisini bir yerdə vermə ehtimalı yoxdur. Amma əslində qalsa, yəni prezident administrasiyasının rəhbəri ilə razılaşdırırlar. Deməli yoldaşlar, namizədlər bildiyimiz kimi müsahibənin nəticələrindən, yəni müsahibədə bir müəyyən kriteriyalar var da. Biz bilirik ki, müsahibədə ən aşağı bal 16-dır, ən yuxarı bal 20-dir. Yəni belə deyim də, müsahibədə məsəl üçün namizəd suallara ətraflı dolğun şəkildə cavab veribsə, yəni iddia eləyirsə ki, mən 16.5 toplamışam, tutaq ki. Amma müsahibədə ona veriblər 15.8, 15.9, yəni kəsilib də yəni bu adam.
Namizəd o zaman nə edə bilər? Müsahibənin nəticəsindən inzibati qaydada müvafiq icra hakimiyyəti orqanının yaratdığı quruma, dimə, Dövlət Qulluğu İdarəetmə Şurasına və məhkəməyə şikayət eləyə bilər. 3 quruma şikayət eləyə bilərsən. Müsahibənin nəticəsindən narazı qalmısansa, inzibati qaydada 1 Dövlət İmtahan Mərkəzinə, 2 Dövlət Qulluğunu İdarəetmə Şurasına, 3 məhkəməyə. Vəssalam. Deməli yoldaşlar, inzibati qaydada MİHO'nun yaratdığı quruma, yəni Dövlət İmtahan Mərkəzində və yaxud da onun yanında yaradılan Dövlət İmtahan Mərkəzinə və yaxud da MİHO yanında yaradılan hər hansı bir agentlikdə və yaxud da dövlət xidmətində və yaxud da MİHO'nun yanında və tabeliyində olan orqanlarda dövlət qulluğuna qəbulla bağlı keçirilən müsahibənin nəticələrindən verilən şikayətlərə münasibətdə həmin mərkəzi icra hakimiyyəti orqanlarında yaradılmış apellyasiya şuraları baxırlar. Deməli yoldaşlar, bu nədir? Məsələn, belə deyim də, tutaq ki, dövlət vergi xidmətindən götürək. Dövlət vergi xidmətində məsələn gedib imtahandan keçmisiniz, amma müsahibədən keçə bilməmisiniz də, kəsilmisiniz, tutaq ki, iraq olsun. Bu zaman siz əgər müsahibənin nəticəsindən narazı qalmısınızsa, artıq inzibati qaydada siz məhkəməyə yox, dimə yox, Dövlət Qulluğunu İdarəetmə Şurasına yox, birbaşa vergi orqanının, yəni belə deyim də, Dövlət Vergi Xidmətinin özünə müraciət eləyə bilərsiniz. Apellyasiya Şurasına müraciət eləyə bilərsiniz. Yəni başqa bir orqana müraciət eləyə bilmərsiniz. Çünki MİHO yanında yaradılan bir qurumda, belə deyim, MİHO yanında olan qurumlar gedir onlar artıq. Belə deyim də, artıq demək olar ki, ayrılmış qurumdur. Deməli yoldaşlar, məhkəmə hakimiyyəti orqanlarının, yəni məhkəmə hakimiyyəti orqanları deyərkən məhkəmələr nəzərdə tutulur. Yerli və rayon və şəhər məhkəmələri daxildir bura, apellyasiya məhkəmələri daxildir bura, ağır cinayət məhkəmələri, daha sonra inzibati kommersiya məhkəmələri və s. Məhkəmə orqanlarının Məhkəmə Hüquq Şurasının aparatlarında dövlət qulluğu ilə bağlı keçirilən müsahibələrdə nəticələrdən verilən şikayətlərə münasibətdə isə Ədliyyə Nazirliyində yaradılmış apellyasiya şurasına şəxslər müraciət eləyə bilərlər. Yəni şikayətlərini oraya edə bilərlər. Deməli yoldaşlar, dövlət qulluğunda bildiyimiz kimi iş vaxtı həftədə 40 saatdir. Yəni gündəlik 8 saat iş vaxtıdır. Dövlət qulluqçularının ayrı-ayrı kateqoriyaları üçün qanunla müəyyən edilmiş qaydada müddəti qısaldılmış iş vaxtı müəyyən edilə bilər. Deməli yoldaşlar, qulluq üçün zəruri olduqda dövlət orqanının rəhbəri müstəsna hallarda iş vaxtını ayda əvəzi ödənilmədən 5 saata qədər artıra bilər. İş vaxtı 5 saatdan çox artırıldıqda işlədiyi hər bir saata görə dövlət qulluqçusuna əlavə haqq ödənilməlidir. Həmçinin də inzibati vəzifəni tutan dövlət qulluqçusuna ildə bir dəfə 30 təqvim günü müddətində haqqı ödənilən əsas məzuniyyət verilir. Uzun illər işləməyə görə əlavə haqq ödənilən, daha doğrusu haqqı ödənilən əlavə məzuniyyət aşağıdakı qaydada verilir. 5 ildən 10 ilə qədər əmək stajına görə 2 təqvim günü, 10 ildən 15 ilə qədər əmək stajı varsa dövlət qulluqçusunun 4 təqvim günü verilir artıq. 15 ildən çox əmək stajı varsa 6 təqvim günü artıq ona məzuniyyət verilir. Haqqı ödənilən məzuniyyət verilir. Dövlət qulluqçusu öz arzusu ilə, həmçinin dövlət orqanının rəhbərinin razılığı ilə, yəni hər ikisinin razılığı olarsa ödənişsiz məzuniyyətə göndərilə bilər. Xidməti ezamiyyətə göndərilən dövlət qulluqçusu aşağıdakılarla təmin olunur. Mehmanxanada və yaxud da xidməti yaşayış sahəsində yer, 6 aydan çox müddətə ezamiyyətə göndəriləndə ayrıca mənzil sahəsi, iş yeri, rabitə vasitələrindən istifadə etmə imkanı, digər zəruri texniki maddi xidmətlər, həmçinin sosial məişət xidmətləri, o cümlədən onu göndərən orqanın vəsaiti hesabına xidmətlər. Deməli yoldaşlar, müvəqqəti olaraq başqa yerə qulluğa keçirilən dövlət qulluqçusunun ailəsini özü ilə aparmağa ixtiyarı var. Ona müəyyən olmuş yaşayış normalarına uyğun gələn məişət ləvazimatı komplektləşdirilmiş xidməti mənzil verilir. Ha belə, əvvəl qulluq keçdiyi yerdəki yaşayış sahəsi saxlanılır. Dövlət qulluqçusunun ailə üzvlərinə işə və yaxud da təhsil müəssisələrinə düzəlməkdə kömək göstərilir. Həmçinin məktəbə qədər təhsil müəssisələrində yer verilir və lazım gəldikdə onu göndərən dövlət orqanının vəsaiti hesabına haqqı ödənilən tibbi xidmət də göstərilir. Müvəqqəti olaraq başqa yerə, başqa bir quruma,
başqa bir orqana, başqa bir belə deyim də, hər hansı bir iş strukturuna qulluğa keçirilməklə bağlı olan digər məsələlər əmək məcəlləsindən tənzim olunur. Deməli yoldaşlar, yardımçı vəzifə tutan dövlət qulluqçularının əmək münasibətləri qanunun müddəaları nəzərə alınmaqla əmək məcəlləsindən tənzimlənir. Yardımçı vəzifə tutan dövlət qulluqçusuna qeyd edim ki, yoldaşlar, 21 təqvim günündən az olmayaraq haqqı ödənilən məzuniyyət verilir. Yardımçı vəzifələrdə 21 təqvim günüdür, amma inzibati vəzifələrdə 30 təqvim günüdür. Deməli yoldaşlar, inzibati vəzifə tutan dövlət qulluqçularının xidməti fəaliyyətinin qiymətləndirilməsi hər təqvim ilinin sonunda həyata keçirilir. Kim tərəfindən qiymətləndirilirdi? Bilavasitə rəhbər tərəfindən qiymətləndirilir. Deməli yoldaşlar, ali kateqoriya dövlət orqanlarında inzibati vəzifələrin ali 3-cü təsnifatına uyğun olan vakant vəzifələri tutan dövlət qulluqçularının, həmçinin stajçı kimi və sınaq müddəti ilə dövlət qulluğuna qəbul olunan şəxslərin, habelə təqvim ilinin sonuna qədər faktiki olaraq 6 aydan az müddətə qulluq keçən dövlət qulluqçularının xidməti fəaliyyəti qiymətləndirilmir. Yəni ehtiyac duyulmur buna. Deməli, dövlət qulluqçusunun xidməti fəaliyyətinin qiymətləndirilməsi qiymətləndirmə forması əsasında aparılır. Qiymətləndirmə forması yoldaşlar, dövlət qulluqçusunun təqvim il ərzində, bir təqvim il ərzində yerinə yetirməli olduğu tapşırıqlar, hədəflər və bu qanunun maddələrində göstərilən meyarlar və əmək intizamı nəzərə alınmaqla tərtib oluna bilər. Deməli yoldaşlar, tapşırıqların, hədəflərin və meyarların mühümlük dərəcəsi və lavasitə rəhbər tərəfindən müəyyən olunur. Deməli yoldaşlar, burada 50% tapşırıqlar, 40% meyarlar, 10% isə əmək intizamına aid olmalıdır. Deməli yoldaşlar, dövlət qulluqçusunun il ərzində xidməti fəaliyyəti aşağıdakı meyarlar əsasında qiymətləndirilir. Peşə biliyi, qulluq xidməti vəzifələrinə münasibəti, təhlil aparmaq, problem həll etmək, qərar vermək bacarığı, yaradıcılıq və təşəbbüskarlıq, iş təcrübəsi və onu bölüşmə, kollektivdə işləmək və ünsiyyət bacarığı. Rəhbər vəzifə tutan dövlət qulluqçularının fəaliyyəti isə aşağıdakı meyarlar əsasında qiymətləndirilir. Proqnozlaşdırma, idarə etmə, komanda qurmaq bacarığı, kollektiv daxilində nüfuz və ruhlandırma bacarığı. Qısaca olaraq bunu PIK kimi yadda saxlaya bilərsiniz. P-I 2 dənə K. Bu formada yadda saxlaya bilərsiniz. Bunlar rəhbər üçündür. Qalanları dövlət qulluqçuları üçündür. Dövlət qulluqçusunun, daha doğrusu üzr istəyirəm, inzibati vəzifə tutan şəxslər üçündür. Yəni, dövlət orqanının işçiləri üçündür. Dövlət qulluqçusunun xidməti fəaliyyəti aşağıdakı şəkildə qiymətləndirilir. Əla, yaxşı, kafi və qeyri-kafi. Deməli, yoldaşlar, xidməti fəaliyyətə verilən yekun qiymətin 50%-i qeyd etdiyim kimi hədəflərin üzərinə düşür, 40%-i meyarların üzərinə düşür, 10%-i isə üzr istəyirəm, əmək intizamı əsasında qiymətləndirməyə əsaslanır. Tapşırıq və yaxud da hədəf eyni şeydir. Yəni ikisi də 50% yoldaşlar, yadda saxlayın. Yəni hansısa düşsə sizi karıxdırmasın. Deməli yoldaşlar, dövlət qulluqçusu xidməti fəaliyyətinin qiymətləndirilməsi nəticəsində razılaşmadıqda xidməti fəaliyyətin qiymətləndirilməsi barədə sənədə onun rəyi əlavə edilir. Dövlət qulluqçusunun xidməti fəaliyyətinin qiymətləndirilməsinin nəticəsi onun şəxsi işində saxlanılır. Həmçinin xidməti fəaliyyətin qiymətləndirilməsinin nəticəsi xidməti fəaliyyətin qiymətləndirilməsi barədə sənədlə də rəsmiləşdirilir. Dövlət qulluqçusunun xidməti fəaliyyəti üzrə yekun qiymət müəyyən olunduqdan sonra onunla müsahibə keçirilir və müsahibə zamanı dövlət qulluqçusunun xidməti fəaliyyətinə, işinə verilən qiymət və şərhlər müzakirə olunur. Müsahibə zamanı növbəti qiymətləndirmə il üçün tapşırıqlar, hədəflər və onların mühümlük dərəcəsi müəyyən edilə bilər. Dövlət orqanının rəhbəri bir qayda olaraq dövlət qulluqçusunun xidməti fəaliyyətin qiymətləndirilməsinin nəticəsi əsasında onun barəsində aşağıdakı tədbirlərdən birini görə bilər. Dövlət qulluqçusunun mükafatlandırılması, onun vaxtından əvvəl ixtisas dərəcəsi alması, həmçinin dövlət qulluqçusunun fəaliyyətinin və bacarıqlarının daha da təkmilləşdirilməsi məqsədi ilə əlavə təhsilə və xüsusi təlimlərə cəlb olunması, bilik və bacarıqlarına uyğun olaraq analoji vəzifəyə keçirilmə, dövlət qulluqçusunun aşağı vəzifəyə, inzibati vəzifəyə keçirilməsi. Bu hal hansı halda olur? Əgər xidməti fəaliyyətinin qiymətləndirilməsi əsasında onun potensialı aşağı olarsa, göstəricisi, bu zaman aşağı inzibati vəzifəyə keçirilir. Yəni birbaşa işdən çıxarılma olmur da yoldaşlar. Sadəcə aşağı inzibati vəzifəyə keçirilir. Xidməti fəaliyyətin qiymətləndirilməsi qaydası, qiymətləndirmə forması Nazirlər Kabineti tərəfindən müəyyən olunur.
Dövlət qulluqçusu xidməti fəaliyyətin qiymətləndirilməsinin nəticəsi ilə razılaşmadıqda inzibati qaydada və məhkəmə qaydasında şikayət eləyə bilər. Deməli yoldaşlar, rotasiyaya gələk. Rotasiya da yəni əsas nüanslardan biridir. Yadda saxlayın. Rotasiya ümumiyyətlə dövlət orqanı rəhbərinin qərarı ilə birbaşa yəni dövlət orqanı rəhbərinin qərarı ilə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumun, yəni demin müəyyən etdiyi qaydada həyata keçirilir. Həmçinin də üzr istəyirəm, daha doğrusu Nazirlər Kabineti tərəfindən həyata keçirilir. Nazirlər Kabineti də bu məsələni prezidentlə razılaşdırır. Prezidentlə razılaşdırır və dövlət orqanı rəhbərinin qərarı ilə rotasiya həyata keçirilir. Kimin müəyyən etdiyi qaydada? Nazirlər Kabinetinin müəyyən etdiyi qaydada. Nazirlər Kabineti də bunu necə müəyyənləşdirə bilər? Yalnız prezidentlə razılaşdırmaqla. Başqa hallarda Nazirlər Kabineti birbaşa bu məsələni müəyyənləşdirə bilməz yoldaşlar. Deməli yoldaşlar, dövlət qulluqçuları rotasiya qaydasında başqa vəzifəyə təyin edilərkən, onun qulluq keçdiyi, işlədiyi inzibati vəzifənin təsnifatı, ixtisası, xidməti fəaliyyətin qiymətləndirilməsinin nəticəsi, qulluq stajı, habelə yaşı, ailə və sağlamlıq vəziyyəti nəzərə alınmalıdır. Müvafiq vəzifədə ümumiyyətlə 5 ildən az qulluq keçən dövlət qulluqçusu rotasiya olunmur. Ən azı 5 il qulluq stajı olmalıdır. Rotasiya qaydasında yaşadığı inzibati və ərazi vahidindən kənarda vəzifəyə təyin olunan dövlət qulluqçularına MİHO'nun müəyyən etdiyi orqanın müəyyən etdiyi qaydada, yəni Nazirlər Kabinetinin prezidentlə razılaşdırmaq şərti ilə müəyyən etdiyi qaydada kompensasiya və birdəfəlik ödəniş verilir. Deməli yoldaşlar, dövlət qulluqçusu bu qanunla müəyyən olunmuş qaydada qulluqda yüksəliş yolu ilə, habelə müsahibə yolu ilə, habelə müsahibənin nəticəsində dövlət qulluğunda irəli çəkilə bilər. Deməli yoldaşlar, dövlət qulluğunda irəli çəkilmək hüququ dövlət qulluqçularının öz vəzifəsini müvəffəqiyyətlə, uğurla və vicdanla yerinə yetirməsi, vakant vəzifə olması, habelə vakant vəzifənin tələblərinə uyğun olaraq əlavə təhsil almanın nəticələri nəzərə alınmaqla həyata keçirilir. Bu zaman rotasiya olunmuş inzibati vəzifə tutan dövlət qulluqçularına üstünlük verilir. Dövlət qulluqçusunun potensialından düzgün istifadə edərək hərtərəfli inkişafına şərait yaratmaq, onun qulluqda irəli yüksəlməsi və motivasiyasının həvəsləndirilməsinin təmin edilməsi, həmçinin də DQD insan resurslarından daha səmərəli istifadə etməklə kadr tələbatına ehtiyacını vaxtında ödəmək məqsədi ilə DQ'nin karyerası planlaşdırılır. DQ yəni dövlət qulluqçusu yoldaşlar. Dövlət qulluqçusunun karyerasının planlaşdırılması üçün dövlət orqanı tərəfindən dövlət qulluqçusunun karyera inkişaf planı hazırlanır. Bunu da Nazirlər Kabineti müəyyən etdiyi qaydada olur. Bu da prezidentlə razılaşdırmaq şərti ilə müəyyən edir. Deməli yoldaşlar, dövlət qulluqçusunun dövlət qulluğunda olmasının yaş həddi 65-dir. 65 yaşına çatmış dövlət qulluqçusunun dövlət qulluğunda olma müddəti müvafiq dövlət orqanının rəhbəri tərəfindən hər dəfə 1 ildən çox olmayaraq uzadıla bilər. Dövlət qulluqçusunun dövlət qulluğunda olma işləmə müddətinin 5 ildən çox uzadılmasına yol verilmir. Yəni 6-cı ilə keçilsə icazə verilmir artıq, keçirilə bilməz. Deməli yoldaşlar, İnzibati vəzifələrin ali 3-cü təsnifatına aid olan hər hansı bir vəzifədə qulluq keçən dövlət qulluqçularının dövlət qulluğunda olma müddəti müvafiq dövlət orqanının razılığı əsasında bu qanunun 32.1.2-ci maddəsində nəzərdə tutulmuş müddətdən artıq uzadıla bilər. Deməli yoldaşlar, ümumiyyətlə dövlət orqanı aparatının və yaxud da digər struktur qurumun çalışma müddəti uzadılmış işçilərin sayı müvafiq olaraq aparatın və digər struktur qurumun işçilərinin sayının 2%-dən artıq ola bilməz. Deməli yoldaşlar, dövlət qulluqçularının dövlət orqanına aid olan sahədə dövlət qulluğunda müddəti uzadılmış dövlət qulluqçularının belə deyim sayı həmin dövlət orqanının vahid sistemini təşkil edən qurumların işçilərinin ümumi sayının 15%-dən artıq ola bilməz. Dövlət orqanının aparatında və digər struktur qurumlarda dövlət qulluqçularının sayı 100 nəfərdən az olarsa, 95, 80, 70 və s. olarsa çalışma müddəti uzadılmış işçilərin sayı 2 ştat vahidinə qədər yuvarlaqlaşdırılır. Deməli yoldaşlar, dövlət qulluqçusunun dövlət qulluğunda olma müddətinin uzadılmasına ancaq onun razılığı əsasında yol verilə bilər. Bir də hansı hallarda dövlət qulluqçusu dövlət qulluğunda qala bilər? Dövlət qulluğunda olma müddəti uzadıla bilər. Dövlət təltifi ilə təltif edilmə, elmi dərəcənin elmi adın olması, intizam tənbih tədbirlərinin tətbiq olunmaması, bir də attestasiyadan 3 dəfə müvəffəqiyyətlə keçmə proseduru olarsa, dövlət qulluqçusu dövlət qulluğunda olma müddətini öz razılığı əsasında uzada bilər. Deməli yoldaşlar,
Dövlət qulluğuna xitam verilməsi. Dövlət qulluğuna hansı hallarda xitam verilir? Dövlət qulluqçusunun öz arzusu ilə dövlət qulluğuna xitam verilə bilər yoldaşlar. Dövlət orqanı ləğv olunarsa, dövlət qulluğuna xitam verilə bilər. Həmçinin dövlət qulluqçularının sayı və ştatları ixtisar olunarsa, qanunvericiliyin tələbləri pozularaq, yəni korrupsiya halı ilə məsələn işə qəbul olunarsa, dövlət qulluqçularının aldığı sertifikatın qüvvədə olma müddəti, yəni 5 ili aşarsa, 5 ildən çox olarsa, 5 ili keçərsə, yəni 6-cı ilə keçəndə artıq sertifikat qüvvədən itir də, yəni qüvvədən düşmüş olur. Qüvvəsi itdiyi təqdirdə də yenidən imtahan verib almalısan. Sertifikatını ki, yəni işləyə biləsən. Amma ala bilmədiyin təqdirdə artıq vəzifədən azad olunursan. Yəni dövlət qulluğuna xitam verilir. Deməli yoldaşlar, dövlət qulluğundan azad olunduqda, vətəndaşlığına xitam verildikdə və yaxud da qanunvericilik və yerli özünü idarə orqanlarına seçilərsə, yəni bələdiyyələrə seçilərsə, habelə hakim təyin olunarsa, əgər onlar həmin vəzifələrdən imtina etmərsə, bu zaman dövlət qulluğuna xitam verilə bilər. Məhkəmənin qanunu qüvvəyə minmiş ittiham hökmü, tibbi xarakterli məcburi tədbirlərin tətbiqinə dair qanunu qüvvəyə minmiş qərar olarsa, dövlət qulluqçusu vəfat eləyərsə, məhkəmə tərəfindən xəbərsiz itkin düşmüş hesab edilərsə və ya ölmüş elan edilərsə, dövlət qulluğunda olmanın yaş həddinə çatarsa, yəni 65-ə çatarsa, və yaxud da əmək qabiliyyətinin fasiləsiz olaraq 6 aydan çox müddətə tam itirilməsi ilə bağlı əmək funksiyasını dövlət qulluqçusu yerinə yetirə bilmərsə, bu zaman dövlət qulluqçusunun dövlət qulluğunda olmasına xitam verilir. Deməli yoldaşlar, dövlət qulluqçusu müvafiq qanunvericiliyə uyğun olaraq pensiya yaşına çatdığı halda öz arzusu ilə dövlət qulluğundan çıxarsa, onun qanunvericiliyə uyğun olaraq pensiya növünün təyin edilməsindən asılı olmayaraq, ümumi qaydada hesablanan aylıq pensiya ki var, o pensiyanın 6 misli məbləğində bir dəfəlik ona haqq verilir və bu məbləğdən vergi də tutulmamalıdır. Deməli yoldaşlar, dövlət orqanı rəhbərinin dövlət qulluğunu davam etdirmək barədə qərarı olarsa, dövlət qulluqçusu öz arzusu ilə dövlət qulluğundan çıxmaq barəsində ərizəni verdiyi gündən 1 ay müddətində, 1 ay ərzində dövlət qulluğunu davam etdirə bilər. Daha doğrusu etdirməlidir. Zərurət olduqda isə həmin müddət dövlət orqanı rəhbəri tərəfindən əlavə olaraq 1 ay müddətinə qədər də uzadıla bilər. Deməli yoldaşlar, bu qanunda, yəni Dövlət Qulluğu Aktı qanununda və ona uyğun müəyyən olunan, qəbul edilən qanunvericilik aktlarında tənzimlənməyən dövlət qulluğu keçməklə bağlı məsələlər əmək qanunvericiliyi ilə, əmək məcəlləsi ilə tənzimlənir. Deməli yoldaşlar, burada bir də ən əsas maddəyə gəldik, çıxdıq. Yəni burada dövlət qulluqçularına, dövlət qulluğunda qulluq stajına görə aylıq əlavə haqqının müəyyənləşdirilməsi və ödənişlərin qaydasının təsdiq olunması barədə prezidentin fərmanı var. Deməli yoldaşlar, bildiyimiz kimi bu qayda, yəni dövlət qulluğu haqqında qanunun 22.7-ci maddəsinə əsasən hazırlanıb və dövlət orqanlarında dövlət qulluqçularına qulluq stajına görə aylıq əlavə haqqın ödənilməsi şərtlərini müəyyənləşdirir. Deməli yoldaşlar, dövlət qulluqçusuna dövlət qulluğunda qulluq stajına görə daimi dövlət qulluğuna qəbul edildiyi vaxtdan başlayaraq əlavə haqq verilir. Yəni yoldaşlar, siz birinci inşallah dövlət qulluğuna qəbul olsaz, birinci sizə ora gedəndə 3 ay staj və 6 ay 3 ay sınaq və 6 ay staj müddəti verilir. O periodları keçdiyiniz halda kuratorun rəyi əsasında müsbət olarsa, artıq siz daimi dövlət qulluğuna qəbul edilirsiniz. Daimi dövlət qulluğuna qəbul olunduqdan sonra da sizə hər ay aylıq vəzifə maaşına uyğun olaraq əlavə haqq müəyyənləşdirilir. Dövlət qulluqçusuna vəzifədə qulluq stajına görə aylıq əlavə haqq və dövlət qulluğundan maaşına nisbətən faizlə müəyyən edilir və hər ay ödənilir. Dövlət qulluqçusuna daimi dövlət qulluğuna qəbul edildiyi vaxtdan başlayaraq qulluq stajına görə qulluq stajının müddətindən asılı olaraq aşağıdakı qaydada hər ay əlavə haqq ödənilir. Deməli 1 ildən 5 ilədək qulluq stajı olarsa dövlət qulluqçusunun 5%, 5 ildən 10 ilədək olduqda 10%, 10 ildən 15 ilə qədər olduqda 20% aylıq vəzifə maaşına əlavə haqq yazılır. 15 ildən yuxarı qulluq stajına görə dövlət qulluqçusuna aylıq vəzifə maaşına 30% civarında əlavə haqq yazılır. Dövlət qulluqçusuna dövlət qulluğunda qulluq stajına görə əlavə haqq, qulluq keçdiyi dövlət orqanı üçün dövlət büdcəsində nəzərdə tutulmuş əmək haqqı fondu hesabına göstərilir. Dövlət büdcəsində nəzərdə tutulan əmək haqqı fondu hesabına onların aylıq vəzifə maaşlarına əlavə haqq ödənilmiş olur.
Dövlət qulluqçularına qulluq stajına görə aylıq vəzifə maaşına müəyyən olmuş əlavələrin ödənilməsi məqsədi ilə hər il növbəti il üçün təsdiq olunan dövlət büdcəsində bu orqanlarda dövlət qulluqçuları üçün müəyyən olmuş aylıq vəzifə maaşının 2 misli həcmində əlavə vəsaitlər nəzərdə tutulur. Deməli yoldaşlar, dövlət qulluqçusunun dövlət qulluğunda qulluq stajı hesablanarkən bəzi dövrlər var ki, bunlar nəzərə alınır. Məsələn, dövlət qulluqçusunun qulluq stajına görə verilən əlavə haqq orta əmək haqqı hesablanarkən nəzərə alınır. Bunu yadda saxlayın. Həmçinin dövlət qulluqçusunun tutduğu vəzifədə qulluq stajı, dövlət qulluqçusu digər dövlət qulluğu vəzifəsinə keçirilərsə və yaxud da əvvəlki dövlət qulluğu vəzifəsindəki qulluq stajı nəzərə alınır. Məhkəmə və yaxud da müvafiq səlahiyyətli orqan tərəfindən müəyyən olunan dövlət qulluqçusunun məcburi işə buraxılma dövrü, dövlət qulluğu vəzifəsində staj və sınaq müddəti, dövlət qulluğu vəzifəsinin əmək haqqının saxlanması şərti ilə dövlət qulluqçusunun qulluqdan ayrıldığı müddət, əmək qabiliyyətinin müvəqqəti itirildiyi müddət, ödənişli məzuniyyət dövrləri, o cümlədən uşağa qulluq etmək üçün qismən ödənişli sosial məzuniyyət müddəti, həqiqi hərbi xidmətə çağırılmazdan əvvəl və s. və yaxud da müddətli həqiqi hərbi xidmətdə olduğu müddət dövlət qulluqçusunun qulluq sayı hesablanarkən nəzərə alınır. Alınan dövrdür. Dövlət qulluqçusunun qulluq stajının hesablanması onun qulluq keçdiyi dövlət orqanı tərəfindən müəyyən olunur. Ümumiyyətlə, dövlət qulluqçusunun dövlət qulluğunda qulluq stajı hesablanarkən hər hansı bir mübahisəyə səbəb olacaq bir problemlər yaranarsa, yaranmış mübahisələri, yəni əlavə haqq tələb olunarkən qulluq stajına görə, əlavə müəyyən olunan dövrlər arasında, belə deyim, hər hansı dövrlər ki, məsələn, dövlət qulluqçusuna, biz dedik axı indicə, dövlət qulluqçusuna hansı dövrlər ki, əlavə haqq verildiyi təqdirdə, hansı dövrlər ki, nəzərə alınır, o dövrlər nəzərə alındığı təqdirdə, belə deyim də, həmin bu hissələrin tətbiqi ilə bağlı yaranmış mübahisələri Dövlət Qulluğunu İdarəetmə Şurası həll eləyir. Amma dövlət qulluqçusuna bir qayda olaraq yadda saxlayın. Dövlət qulluqçusuna qulluq stajına görə verilən əlavə haqq, həmçinin onun orta əmək haqqı hesablanarkən də nəzərə alınır. Yadda saxlayın yoldaşlar. Dövlət qulluğunda qulluq stajı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sisteminə əsasən Əmək Məcəlləsinin 7-ci maddəsinin 2.1-ci 2-1-ci hissəsinə müəyyən edilmiş hallarda isə əmək kitabçasına əsasən müəyyənləşdirilir. Yadda saxlayın yoldaşlar. Deməli yoldaşlar, bura qədər ümid eləyirəm ki, müəyyən qədər faydası olar sizin üçün. Düzdür, qismən çətin mövzudur həqiqətən də, amma diqqətlə oxusaz, yəni mahiyyətini dərk eləyə-eləyə əsas yerləri oxusaz, yəni yadda saxlasaz, məncə sizə imtahanda kifayət qədər kömək göstərər. Burada əsas qeyd eləməli olduğum şey nədir sizin üçün? Burada əsas yadda saxlayın, bu qulluq stajına görə illər var. Bax, 1 ildən 5 ilədək, məsələn 5%, 15 ildən yuxarı 30%. Bunları yadda saxlayın. Əsas. Bir də burada dövlət qulluğunda qulluq stajı hesablanarkən hansı dövrlər ki, nəzərə alınır, onu yadda saxlayın yoldaşlar. Düzdür, hamısını əsas oxuyun, amma ən əsas bu iki şeyi, iki nüansı buradan yadda saxlayın yoldaşlar. Oldu yoldaşlar, bura qədər. Növbəti dərslərdə görüşənə qədər sağ olun, özünüzə yaxşı baxın.